Azerbaycan'da ilk dəfə Otomoto.az. Otomoto.az'da elə indi elan yerləşdir. Hər yeni elanın VIP bölümündə 5 gün tam ödənişsiz dərc olunacaq. Otomoto.az. Bizimlə öz avtomobilini tap. Salam dəyərli Avtomobil TV izləyiciləri. Mən Elvin Hüseynov hər birinizi Sumqayıt maşın bazarından salamlayıram. Səsimi eşidib üzümü görmədiyiniz mən Elvin. Bəli, bugün üzümü də sizə göstərəcəm inşallah. Çünki üzümü görün ki, bazarda məni görüb, rahatlıqla yaxınlaşıb öz avtomobilinizi çəkdirə biləsiniz. Siz mənə yaxınlaşın, mən sizə heç vaxt yox demirəm. Yaxınlaşıram və çəkirəm. Bugün sizin istəkləriniz əsasında bir çəkiliş olacaq. Hansı ki, canlı yayımda və şərhlərdə bizə çox sayda istəklər yazmışdınız. Bugün isə çəkilişimizə start verməmişdən əvvəl mən sizə ucuza avtomobil almağın yolundan bəhs edəcəm. Əsas hansı modelləri? Əsas Amerikadan gələn modelləri: Hyundai Elantra, Hyundai Sonata, Hyundai Accent, Kia Rio, Kia Sorento, Kia Cerato, Chevrolet Malibu, Chevrolet Cruze, Ford Fusion və daha adını çəkmədiyim modellər var ki, salam əleyküm, Allah bazarınızı versin. Bəli, həmin o 2009'undur. Ford Renault Clio. Clio 1.2 benzin motordu. Çünki dizelləri 1.5 olur. Bax, bu çox gözəl maşındır. Çox gözəl maşındır. Türkiyədə sevə-sevə sürürlər. Avropada da sürürlər. Bəs bizim Azərbaycan alıcısı niyə buna yatdı? Gedir 20 ilin maşınına sayır pulu, amma Renault'dan qorxur. Niyə axı? Jüqliyə 10.000 verirlər. Neçə edirsiniz? Vallahi bunu indi bazara çıxartmışam ki, satmaq üçün 9.5-a verərəm. 9.5-a deyirsiniz, hə. İnşallah ki. İli neçə idi? 2009. 2009-un maşını 9.5-a. Vallahi normal verirsiniz. Billah normal verirsiniz. Yəni motor, kondisioner. Bayaqdan gəzirəm bazarı. 1-2 motor, yəni normal çəkirmi? Vallahi Masallıya rayona gedib gələn adam ondan. Kondisioner üstündə 180-190 sürür. Yəni ötmə əməliyyatı avqom eləyəndə normal keçirmi? Normal. Normal keçir. Bəli. Maşın salonu ilə tanış olaq. Yəqin ki, mexanik olar təbii ki. Avtomat olmayacaq. Şar, atan şarı varmı? Bəli. Yəni hava şarları atılmı bəli. Yoxsa? Yox. Atmayıb, hə, yox. Onu deyirəm. Yürüyüş probeq nə qədərdir? Baxaq, bir yana izləyəcəm. Dəqiq deyək, probeqi deyərdir, zəhmət olmasa, siz özünüz deyil. 230. 230 min. Bəli. Kondisioneri var. Ümumi olaraq salonu səli gəldi. Çox səli gəldi doğrudan da salonu. Parça salonu yəqin ki. Bəli, parça salonu. Parça salonudur. 4 aydır gəlin. 4 aydır. Təkərlərin vəziyyətinə baxırıq, yaxşıdır. Təkərlər üstündə gələndir hər gün. Arxa oturacaqlar yaxşıdır. Bagajına baxaq tez. 44 masallı nömrəsi ilə. Masallı camadın maşına baxan olur. Mən bunu bilirəm. Masallıdan tanıdığım dostlarım var ki, həqiqətən maşına baxandılar. Yəni pul buraxırlar maşına. Qiyməti isə mənim fikrimcə normaldır. Əlaqə nömrəsi deyərdiniz alıcılarımız üçün. 055 392 00 00 09. 09. Bugün neçə nəfər maraqlandı maşına? 15 nəfər. 15 nəfər maraqlandı. Nə qədər pul təklif edədilər sizə ki? Misal üçün, gəl bu qədər verin, maşını sat da mənə. 9 da təklif edən olur. 8-8 də olur. Amma satmadınız. Dediniz ki, mən bu qiymətə satacağım. Satmasam da qapıda durur da. Özüm istifadə edirəm. Yemək istəmir, su istəmir. Bəli. İstəyəndə, bəli. Əlaqə nömrəsi bir daha deyək, üzərcilərimiz qeyd edəsək. 055-392-0009. Təşəkkür edirəm. Allah bazarınızı versin. Sağ olun. Bəli, Sumqayıt bazarına olan çəkilişimizi davam edirik. Bayaq mən sizə nədən bəhs edirdim? Mən sizə bəhs edirdim ki, xaricdən gəlmə avtomobillərdən. Bəli, bu adını az öncə çəkdiyim Amerikanka dediyimiz avtomobilləri siz 70% endirimlə gətizdirə bilərsiniz. Karsalis Azərbaycan şirkəti sizə 70% endirimlə avtomobillərin gətirilməsini təklif edir. Əlaqə nömrəsi 070-551-60-60. Bir daha qeyd edirəm. 070 qeyd edən özünüzdən 070
551-60-60. Bu nömrənin WhatsApp'ı da var. Zəng də vura bilərsiniz, WhatsApp'dan da yaza bilərsiniz. Cruze, Ford Fusion, Chevrolet Malibu, Kia Sorento, Kia Rio, Accent, Malibu, Cruze, nə bilim, Elantra, Sonata, ürəyiniz nə istəyirsə, Carsales Azi şirkətinin vasitəsilə 70% indirimlə gətirə bilərsiniz. Əlaqə nömrəsini bir daha təkrar edirəm, 070-551-60-60 deyirəm və Sumqayıt bazarında olan çəkilişimizə start veririk. Görək bugün ilk olaraq hansı maşını çəkəcək? Bayaq Renault-u çəkdik söhbətimiz əsnasında. Yox demədim, çəkdim, amma indi tam çəkilişə start veririk. Çəkilişimizi sona qədər izləyin. Çəkəcəyimiz ilk avtomobil bugün Sumqayıt bazarında Volkswagen-in Passat modeli. Düşünmək ki, Sumqayıt bazarında ancaq Rus Sovet maşınları olur. Xeyr, belə deyil. Rusya Sumqayıt bazarında həmçinin inamark avtomobilləri tapa bilərsiniz. Necə ki, mən axtardım, tapdım birini. Qarşımızda Volkswagen-in Passat modeli var. İli nədir müəllim bunun? 2008-ci ildir. 2008-ci ildir. Sadə karobkadır. DSG deyil. SEP motordur. Ümumi olaraq, komplektasiya olaraq, hansı komplektasiyadır? Yəni, nəyi var, nəyi yox? Ümumiyyətlə, kondisioneri var. Radiomniklər hamısı. Avtopilot var. Avtopilot var, bəli. Oturacaq qızdırıcılar var mı? Qızdırıcılar var, hamısı işlək vəziyyətdədir. Salonu mən göstərim. Mənim üçün hər zaman maşının birinci salonu maraqlı olur. Çünki salonu maşının necə sürüldüyünü göstərir. Zavodskoy magnetofonun üzərində maşının. Baxırıq, bax, sürətlər qutusu başlığı səliqəlidir, aşınma yoxdur. Sükanda ciddi bir aşınma yoxdur. Yürüyüş nə qədərdir, yəni probek? 177 min. Dəri salondur, mal üçün rəngdir, yəni süd rəngi dediyimiz rəngdə avtomobil. Olduqca səliqəli salonu, yəni salonda ciddi bir nöqsan gözümüzə dəymir. Kondisioner işləyir mi əsas məsələ? Baxırıq maşının. Kuzada hər hansı bir boya dəyən yeri var mı? Xeyr, boya dəyən yeri, dəyişilən detalı hesabı yoxdur. Dəyişilən detalı yoxdur, boya dəyən yeri yoxdur. Zavodskoydu, pərdələrinə qədər zavodskoydu. Zavodskoy pərdələr çox maraqlı göstərək, yəni qapının içəri hissəsindən çıxır belə. Açılır, öz yerinə oturulur, yəni bu ustalisundan düzəlmiş bir şeydir. Alman hər şeyi düşünüb. Bəli, özü düşünür. İndi bizimkilər basmoy bazarında qoydururlar sonradan, amma gördüyünüz kimi Alman hər bir şeyi əvvəlcədən düşünüb. Bagajına baxırıq. Bunların bagajı mən bilirəm çox geniş olur. Və olduqca genişdir. Yəni geniş var, geniş var. Baxın da bu boyda bagaj olar. Çox gözəl bir bagajı var. Üzərində Bakı nömrəsidir. 90-ZR761. Zəhmət olmasa bagaj qapağını bağlayaq. Passat 2 turbo mühərrik. Bax, ümumi maşının vəziyyəti necədir? Ümumiyyətlə, yüksək səviyyədə demək var, çünki problemi qətiyyən yoxdur. Yoxdur. Yəni, nə problemi yoxlatdırsın, problem nə də olsa, o mənim... Cavab deyirsiniz, deyirsiniz. Onun özüm cavab. Amma, görürüm, təkərlərin vəziyyəti yaxşı deyil, mənim. Bəli, təkərlərdə... Dəyişilməlidir, yəni. Belə sürmək məsləhət deyil, bəli. Bəli. Motorxanaya baxaq, zəhmət olmasa, motorxanaya. Mühərrikxanaya daha doğrusu. Bugün çalışacağım. Best Kraska. Motorxana kimi sözlərdən istifadə etməyim, izləyicilərimiz irad tuturlar. PCI mühərrikdir. Ön hissəyə baxırıq, bax, səri gəldi, gördüyünüz kimi. Hər hansı bir işlənmə gözümüzə dəymir. Bizdən Passat istəyən izləyicilərimiz üçün, bax, bugün bu Passatı sizə çəkib göstərdik. Germetikasını mən sizə göstərirəm. Səri gəldi. Yağı nə vaxt dəyişibsiniz, müəllim? Yağı bir həftə olar. Bu sığorta ilə texniki motoru da arasa bir həftə 10 gün. Texniki baxış oldu deyirsiniz. Bəli. Sığorta ilə arasa onlar 10 gündür. Telefonda mesajlar da var. Alıcıya onu ötürürəm, yəni problemi. Bak, görürsünüz, orada Opel-ə baxırlar, insanlar yığılıb ətrafına. Amma nəsə Azərbaycanı Volkswagen-i sevmirlər. Çox az sevirlər. Niyə? Bilən mi alır bunu, yoxsa necə? Anlayışı olanlar adətən elə qiymətləndirirlər onu, ona qiymət verirlər. Qorxmağa dəyər mi Volkswagen? Qorxmağa dəyməz. Heç vaxt problem yaratmayan bir maşındır. Sadə karobkadda, bəli, onu deyin. DSG deyil, nədən qorxursunuz? Komfortu da hər şeydə öz yerindədir. Deyərəm, bəlkə o müəyyən çeşqalarlıqlar var ki, 96-95-in. Dilənçilərə üstünlük verməkdənsə, bəlkə komfort maşınlardan istifadə edəsələr, biz də yaxşı olar. Qiymət neçə edirsiniz? 11.8 deyirik. 11.8-ə. Mən onu izləyirəm.
deyirəm turbozatda 13'dən aşağı yoxdur. 2008'in bir sos dayanmasında olan maşınlar 13'dən aşağı yoxdur. 12.8, 13.3 arası dəyişir. Bəli. Mən 11.8 deyirəm, çünki mən real alıcı üçün qiymət. Yani real satmaq istəyirsiniz bu səbəbdən? Satmaq istəyirəm, bəli. Onun yolda real alıcılar istədiyi vaxtı zəng edib maraqlana bilərlər qiymətdə. Hələ razılaşacağıq da. Yəni orada ola bilsin ki, plus minus da olsun. İndi deyirsiniz ki, insanlarımız, yəni köhnə, C-klasa üstünlük, keşkəyə üstünlük verincə, belə maşınlar alsın. Bəli, heç də qorxmağa ehtiyac yoxdur. Komfortuna, zadına, sürətinə, hər şeyinə gördükdə, anladıqca görəcəklər ki, həqiqətən də yüksək səviyyəlidir. Aydındır. Əlaqə nömrəsi digər alıcılarımız üçün aram-aram. 055-777-2009. 055-777-2009. Maşını harada baxmaq olar? Maşın Sumqayıt şəhərində. Maşın Sumqayıt şəhərində yerləşir. Kapotunu bağlayaq, mən yenə ümumi olaraq göstərim və sonra keçim digər avtomobillərə. Bəli, ümumi olaraq maşının vəziyyəti belədir. Zəng vurub əlaqə saxlaya bilərsiniz maşın sahibi ilə. Təşəkkür edirəm, Allah bazarınızı versin. Keçək digər avtomobillərə. Sumqayıt bazarında olan çəkilişimizi davam edirik, dəyərli izləyicilər. Var, 07-lər yenə bugün üstünlüyü təşkil edir, gördüyünüz kimi. Hər növdə 07 var, yığılmışı, sadəsi, ucuzu, yəni 2500 manata qədər olanları və alıcıları da gördüyünüz kimi yanındadır. Qəşən bir tofaş var, doğrudan tofaşa Priora diskləri yaraşır, ləzzətli görsənir maşında, gördüyünüz kimi. Baxırıb 07-lərin ətrafında alıcılar var, 4 gözün ətrafında alıcılar var. İli nədir? 2014, 1.4 turbo maşındır. Qiymət neçədir? 13.700-ə deyirsiniz. Çox azdır. Nə qədər? 87.000 yoxdur. Təkərlərin vəziyyəti yaxşıdır. Kosmetik görüntüsü yaxşıdır. Arxada park radarları var. LT paketdir. Gördüyünüz kimi. Probek nə qədər dözməlidir? 86.000. Avtomat karafqadır, parça salondur. Səliqəli maşın. Bizdən kruz istəyənlər üçün, dəyərli dostlar, qırmızı rəngli bir kruz var. Əlaqə nömrəsini bir dənə digər dizimə qeyd edim telefonu. 050-355-1650. Maşın Sumqayıtda yerləşir, Bakıda? Bakı şəhərində. Bakıda yerləşir. Allah bazarınızı versin, sağ olun. Sağ olun. Təkərlər yaxşıdır, qəşəng təkərləri var. Kosmetik olaraq da yaxşıdır. Bizdən C-Class Mercedes istəyənlər üçün. Burada bir C-Class-ımız var. Maşın sahibi deyir ki, zavodskoydur. İndi biz bir dənə xarici görünüşünə baxaq. İl neçədir? 98-2-3 sadə zavodskoydur. 98-ci il ən gözəl motorlarından biri 2-3 və sadədir. Yəni kompresor deyil. Bildiyiniz kimi 2-3 kompresorlar da olur. Bu sadədir. Ön ablisovka yığılıb. Qəşəng tərzdə. Bu nə rəng gedir texpasport? Göy milyoner. Göy milyoner rəngidir. 4 dənə Lassa təkər. Yəni hamısı puldur da bunlar. Adam var köhnə təkər qoyub satır üstünə. Deyir ki, satıram da onsuz da. Adam da var gedir cibindən pul çəkir. Bir satıram, yaxşı təkərlən satım. Belə oğlanlar da var. Yəni ki, sat. Nömrəsində 051. 051 qəşəng Zerkani nömrə. Mahnı-mahnıya qarışıb maşallah. Rəngini mən sizə göstərim dəyərli izləyicilərimiz. Bax maşın ümumi olaraq kosmetik bir nöqsan gözümüzə dəymir. Zazorları yaxşıdır, qəşəng pərdəsi var. Göstərək. Oy maşallah, dəyərli salondur. Süd rəngi, maloçin rəng deyirlər el arasında buna. Süd rəngində salonu var maşının. Ön hissəyə baxaq. Şarı falan atmıyor ki, qardaş? Maşın bildiyiniz havası, bir dənə var buralar. Tərtəmiz.
Bir daha. Ekset onu çürüyorlar ama tertemiz. Hı hı. Güzel. Bakalım salonuna. Oturacakların avtomatik idare edilmesi var. Avtomat karobkadır, klimat kontrolü var değerli dostlar. Avtopilotu var. Probeg ne kadardı? 315 bin probeg dedi maşın. Salonu səli geldi, heç bir cırıq sökük gözümüzə dəymir. Lüku işləyir mi kardeş? Bəli, hamısı işləyir. Hə, lüksa problem yok. Kondisioner de işləyir. Baxaq maşının motorxanasına, alıcılarımıza göstərək. ABS blokunda, injektor sisteminde bir problem var mı? Heçsin, tertemiz her şey. Var mı tormoz sisteminde falan bir problem? Bak, heç bir kaynatma izi gözümüzde değmir. Adeten burada kaynatan maşınlarda görürük. Burada antifriz olur. Maşın səli geldi. Görünür ki, səli geldi, sürülüb. Yağı ne vaxt değişib, kardeşim? Yağı 10 gündür. 10 gündür, təzə değişilib. Bak, baxırıq, remeninde çat yoxdur. Adam var, getirir. Görürsən ki, remenin üstü bütün çat olur. Belə ümumi olarak motorxanası maşının səli geldi. Ama bir qiymət deyin ki, münasib olsun. İnsanların cibine uygun olsun. 11 min manat. 11 min manat. Mənim fikrimcə münasib bir qiymətdir və satılacaq mənimlə gəlir. Və yəqin ki, real alıcı gələrsə, bir endirim də olar inşallah. Bəli, bəli, bəli. Maşın harada yerləşir? Sumqayıt şəhərində. Sumqayıtda yerləşir. Əlaqə nömrəsi dəyərli alıcılarımız üçün 077 313 73 7493. Günün az saatlere zəng vura bilərlər. 24 saat. Saat 9'dan səhərsən. 10'a qədər. 10'a qədər. Bəli. Real alıcı zəngəsində. Hə. Adam var 12'ye zəng vurur. Daha 12 gecdir də. Ha, 12 gecdir. Bəli, bəli. Qiymətə də deyirsiniz ki, endirim olacaq. 11 min demişik. Yəni maşının heç bir xərci yoxdur da. Kondisioner işləyir, təkələr təptəzə. Adətən maşının xərci onda qiymətə düşürürlər ki, yəni bu xərcdən çıxırlar da, düzdür məzəm? Heç bir xərci yoxdur. Bəhanə olur da, yəni deyir ki, burası belədir. Buradan sən cənə çıx. 3 desə 5 çıx, 5 desə 10 çıx. Belə eləyirlər. Amma siz deyirsiniz ki, xərci yoxdur. Heç bir. Motoru, karobkası, kondisioner, salonu, təkərləri, hər bir şey qaydadır. Rəngi yerində, hər bir şey qaydadır. Allah bazarınızı versin əziz qardaşım. Sağ olun. Allah köməyinizdə olsun. Sağ olun. Maşın bazarında ən çox tələb görən modellərdən biri olan 2.7 CDI mühərriki var ki, 2.7-ləri bunların çox gözəl olur. 2.2 gözəldir, amma 2.7 lap gözəldir ki, bu Kuzanın malıdır. Bəli. Çeşka üçün, yəni C-Class üçün 2.2 yaxşıdır, mənim öz şəxsi fikrimdir. Peşəkarlar da razı olar. Bunun üçün də 2.7 yaxşıdır. İli nədir bunun? 2000. 2000-ci ildir. Neçə deyirsiniz? 17-yə. 17-yə deyirsiniz. Parça salonu yəqin ki. Bəli, bəli, parça. Avangardlı yəqin ki. Bəli, avangardlı. Avangardlı fara yuyucuları var. Gördüyünüz kimi dolu maşındır. Ön hissəsinə baxırıq. Yəni ön hissəsi nəsə bir işləmə gözümüzə dəymir. Yəni ön hissəsi salamatdır. Baxırıq alıcılarımıza. Göstərək maşını. Hətta patpresi belə dəyişməyib. Bir kalar üzərindədir görürsünüz. Yeni karobkalardandır. Sükanı səli gəldi. Maşının probegi görürük. Klimat kontroldu. Zavastikoy magintofon üzərindədir. Parça salondur və içərisindən doğrudan da pis artıq qoxu gəlmir. Maşın səli gəldi maşında. Ümumi olaraq mən sizə maşının vəziyyətini göstərim, dəyərli dostlar. Bakı nömrəsi də üzərində 90-la nömrəsi var. Təkərlərin vəziyyəti ortadır. Yəni tam ideal da deyil, pis də deyil, yaxşı da deyil, amma xeyli bir vaxt sürə bilərsiniz. Maşında kosmetik olaraq nöqsan gözümüzə dəymir. Park radarları işləyirmi? Arxaya verəndə. Park radarları var, diskləri belə bir disklərdir. Maşın harada yerləşir? Cəllabadda. Cəllabadım Cəllabad. Bir qolum qanadım Cəllabad. Əlaqə nömrəsi dəyərli alıcılarımız üçün 070 402 5522. 55-22. Bir de burada çeşka var. Balaca kardeşi. Dört gözün balaca kardeşi. Çeşka var. Çeşkanı neçə edirsiniz? Və ili nədir və motoru nədir? 98-24 V-abrazını, yəni 6 silindiri və qəşən diskləri var. Udarsız maşındır. Közə təkərləri ilə. Süper çeşkadır. Cavan oğlan malıdır. İndi aqsaqqal da sürə bilər, amma 2-4 aqsaqqalı biraz ürəyi tutar. Hə, çəkiləyək onu görək kənara. Qohum qardaş görəcək. O gün birini çəkirəm, qaqaş deyir ki, maşını çəkdir, məni çəkmə deyirəm, niyə? Deyir, valla deyir,
O kadar adıma borcum var ki, bilseler maşını satıram, gelip katıya dizilecekler ki. Onu düzdü. Ha, bəs pul mu ver diyecek. Ha, bu balaca kardeşin çekirik. Balaca kardeşin çekirik. Ha, kıymet ne şeydiriz müəllim? 12.000. Son kıymet 12.000'di. Parça salondu. Baxırıq. Belə səli gəldi yani, salonda bir nöqsan gözümüzə dəymir maşının. Metallik rəngdir. Baxaq mühərrik xanaya, motor xanaya baxaq. Motor xanası səli gəldi. Baxırıq. Yəni bir işləmə gözümüzə dəymir. Çox çeşqalarda bu olmur. Yəni çox adam qəzadan sonra bunu alıb qoymur. Amma baxıram, yerindədir. Hər bir şey yerindədir. Hətta adam var ki, bunun ümumiyyətlə belə bir şeyin varlığından xəbərsiz ki, yəni bu Mercedeslərdə belə bir şey olur. Bəli, baxırıq ön hissəsinə maşının. Səli gəldi. Təkərlərin vəziyyətinə baxaq. Bunun təkərləri yaxşıdır. Dörd gözə baxanda bunun təkərlərin vəziyyəti yaxşıdır və diskləri də qəşəngdir. Bitti göstərir maşını. Paket diskləridir, gözəl. Arxa salonda da hər hansı bir çirk, sökük gözümüzə dəymir. Səli gəldi. Əlaqə nömrəsi deyərdiniz alıcılarımız üçün. 099 599 599 25 25 99. Maşın harada yerləşir? Cəlləbad rayonunda yerləşir. Yəni bugün əgər satılmasa maşın gedir Cəlləbada. Böyük amperajlı akkumulyatoru var, yerindədir, Mutlu firmasındandır, yaxşı bir akkumulyatordur. Ehtiyat təkəri var, danqrad açarı var, arxa hissəsi səli gəldi, bir nöqsan gözümüzə dəymir. Bagaj da təmizdir, səli gəldi. Gördüyünüz kimi böyük bir bagajı var. Bu hissələrinə də baxırıq, germetikasına, tinlərinə baxırıq, səli gəldi. Heç bir işləmə gözümüzə dəymir. Maşının qəşəng bir nömrəsi var. 99BF788 maşına. Əgər bugün satılmasa gedir Cəlləbada. 5500 manata öz alıcısına təklif olunan bir VAZ 2107 var. İnjektor motordur gördüyünüz kimi maşın. 2005-dir, eləmi? Bəli. 2005-ci ildir. Maşına ümumi olaraq baxaq, kosmetik görüntüsünə. Bax, bu rəngdə canlı yayımda bizdə alıcımız var idi ki, bu rəngdə bizdən 07 istəmişdi. Biz də təbii ki, onun istəyini qeydə aldıq. Çünki hər birinizin istəyini oxuyuram, qeydə alıram. Baxırıq maşının ümumi vəziyyətinə. Təkərlərin vəziyyəti yaxşıdır. Böyük ehtimalla təzə dəyişiblər təkərləri. Salonu səri gəldi. Oturacaqları görürsünüz. Üzərində tempera rol var, magenta fonu var. Salonu da olduqca səli gəldi. Arxa qapıda plyonkası var. Baxırıq maşının bagaj hissəsinə. Deməli, maraqlanan şəxslər 050-402-55-22, bir daha təkrar edirəm, 050-402-55-22 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Maşın 2005-ci il buraxılışdır.